Tasavvuf ve maddet kanunsuz reislerin günün sonunda verilişi etkilenir. Sizin neden aklanmasınız? El Erzurum. Bugün stüdyomuzun konuları Avrupa Bank of Haber Saatler Direktörü Jurnalist Ruslan Daşeli'dir. Biz Ruslan Bey'le sabah Türkiye'de boş olsak ve bir yolumuz açıyor. Ruslan Bey, sağ olun. Siz stüdyomuza hoş geldiniz. Ruslan Bey, ilk sorum ne olacak? Türkiye'de şerif referandumu zaruri eden sebepler ne olur? İhtiyaz var idi mi Türkiye'de kalitesi saat yaşamaya? Evvela dediğim ki Türkiye'de mevcut konstitüsyon 1982 yılında darbe konstitüsyonudur. Ve hemen konstitüsyonu tabii ki zaman zaman orada hemen konstitüsyonda müeyyen düzelişler olmuştur. Mesela çünkü hərbçilərin siyasətən müdaxiləsi kimi müdaxiləsi var idi. Öncə sonra APT hakimiyyəti dövründə həmin o maddəki konstitusiyadan çıxarıldı və digər düzəlişlər olunmuşdu. Lakin bütövlükdə konstitusiyanın mühüm şərtləri var idi ki, dövlətin idarə edilməsində də problemlər yaradırdı. Həmin düzəlişləri etmək lazım idi, mən belə düşünürəm. Deyək ki, məsəl üçün, burada əsas məsələ nə idi? Əsas məsələ ondan ibarət idi ki, keçmiş hal-hazırda, yəni sabah referendumdan bəlli olacaq bu konstitusiyaya evet və ya xayət deyilməsi, həmin konstitusiyada dövlətin idarə etməsində müəyyən fəsadlar çıxarırdı. Yəni dövlətin idarə edilməsində iki başlılıq deyilən bir şey var idi. Prezident var idi və eyni zamanda baş nazir. Belə deyək, baş nazir, yəni parlament seçkiləri ilə baş nazir gəlirdi hakimiyyətə, prezidenti isə parlament seçirdi. Sonrakı müddətdə, artıq 2014-2014 ildən itibarən prezidentin də xalq tərəfindən seçilməsi məsələsi gündəmə gətirildi və bu baş verdi 2014-2014 ildə. Bundan sonra hökumətin daxilində iki başlıq bir problem var idi. Yəni, məsəl üçün, zaman-zaman olub Türkiyədə, Türkiyə siyasətində bu məsələ ilə bağlı ciddi problemlər yaşanır. Deyək ki, Mustafa Kemal Atatürk'lə İsmət İnönü eyni böyük yolu keçmiş adamlar idi. Lakin Türkiyədə Cümhuriyyət qurulandan sonra Mustafa Kemal Atatürk prezident, İsmət İnönü isə baş nazir olduğu dövrdə bunların arasında ciddi problemlər çıxdı. Mediyada, hətta mətbuatda, dövrü mətbuatda olub, zamanın dövrü mətbuatını izləyəndə hətta bir-birinə qarşı çox amansız bir mübarizənin apardıqlarını şahid olur. Sonraki dövrdə İsmət İnönü, belə deyək ki, Cəlal Bayar arasında, Cəlal Bayar Adnan Menderes arasında, Adnan Menderes sonra eyni zamanda Erdoğan, Əhməd Necdet Sezer arasında, Abdullah Gül, Əhməd Necdet Sezer arasında. Ciddi problemlər yaşanıbdır. Zaman-zaman bu Türkiyənin ən böyük, ən qlobal problemlərindən var. Və yeni konstitusiya düzəlişləri ilə, 18 maddəli yeni düzəlişlə isə sadəcə onların hakimiyyət bölgüsünü şərtləndirəcək. Yəni, bu qəbul olunsa, bu hakimiyyət bölgüsünü şərtləndirəcək. Təəssüf ki, bizim ölkədə bu haqda bizim ölkədə çox danışır, amma təəssüf ki, mənə elə gəlir ki, çox adamlar bu qanun layihəsini heç oxumadılar da. Mən həmin qanun layihəsi ilə tanış olmuşam və bir neçə dəfə onu oxumuşam və həmin qanun layihəsində Türkiyənin belə deyək, iddia olunduğu kimi monarxiya aparacaq heç bir şey yoxdur. Sadəcə olaraq prezidentin və icra orqanlarının, icra hakimiyyətinin, məhkəmə hakimiyyətinin və qanunverici hakimiyyətinin konkret olaraq vəzifələri ayrılır. Vəzifələrə ayrılır, yəni bir-birinə müdaxilə eləmədən dövlət sırf bir mexanizm kimi idarə olunma forması öz əksinə alır. Ustav bəy, siz seçkinin, sabahlıq seçkinin nə görürsünüz? Yəni biz baxırıq, siz həm özünüz, həm sayt geniş müşahidələr aparırsınız Türkiyədə, yəni proqnozlar verilir, yəni siz də sabah nə olacaq? Əvət mi, hayır mı? Bilirsiniz, belə deyək də, hər şeyin doğrusunu Allah bilir. Təbii bizdə özün, yəni müəyyən proqnozlar verilir, müəyyən araşdırma şirkətlərinin apardığı o sorğuları da qiymətləndirdik, yəni dəyərləndirdik. Mən elə gəlir ki, bu seçkilə, referendumdan evə çıxacaq.
Amma hansı miqyasda çıxacaq? Mən bunu deməli də çətinlik çəkirəm. Mən də deyər ki, evə çıxacaq. Amma yenə də deyirəm, force major halları da baş verə bilər. Force major da baş verə bilər. Yəni bu yəni konkret olaraq bilirsiniz bu seçkini bu referendum prosesində nə şərtləndir? Məsəl üçün AKP hökuməti istər prezident olsun, istər baş nazir olsun, istər isə də AKP-yə bu məsələdə dəstək verən MHP olsun, dövlət başçısı olsun. Bunlar demiyorlar ki, bütün əyalətlər gəzdilər. Və bütün əyalətlərdə Erdoğanın rəhbərliyi altında böyük mitinglər keçirildi. İzdihamlı mitinglər keçirildi. Yeni Qapıda 3 milyonluq böyük miting keçirildi İstanbulda. Amma mən müşahidələrimdən görürəm ki, tutaq ki, Xayr cəbhəsi yəni konkret olaraq düzdür, onlara imkan verilir, hər yerdə keçirsinlər. Sadəcə olaraq, yəni bağlı salonlarda, planda gör, hiss olunur ki, yəni o qədər güc yoxdur, o qədər evaklara yoxdur ki, yəni onların qarşısında böyük mitinglər keçirilsin. Digər tərəfdən PKK-nın və FETÖ-nün də, Fətullahçı terror örgütünün də bu məsələdə Xayr cəbhəsində durması, eyni zamanda Avropada da bu evet cəbhəsinə qarşı bir savaşın açılması mənə elə gəlir ki, türk seçicisinin səsinə ciddi mənada təsir edəcək. Sadəcə olaraq, burada bu referendum boyunca mən düşünürəm ki, evetin nə üçün lazım olduğunu tam şəkildə seçicilərə tam şəkildə anladıla bilmədim. Yəni, üstlər, deyirsiniz, yəni, vaxt çatmadı, yəni seçki marafonu olur, yəni orada vaxt çatmadı deyirsiniz, yəni tam fikirlərini ifadə edə bilmədi. Yəni, mənə elə gəlir ki, tutaq ki, belə deyib, mən düşünürəm, tutaq ki, Kılıncdaroğluna çox cavab verməkdənsə, daha çox o 18 maddəli referendum layihəsi var idi, konstitusiya layihəsi, daha çox onun üstünlüyü vermək lazımdır. Təbii onun üstünlüyü verildi müəyyən mənada, amma tam olaraq mən düşünürəm ki, tam şəkildə anladıla bilməli xalq. O evetin nə üçün lazım olur? Əslində, bu yenə də deyirəm, bu bir monarxiyanın qurulması deyil. Bu, sadəcə olaraq, hakimiyyətin qollarının ayrılmasıdır. Məsəl üçün, deyək ki, Kılıncdaroğlu Xayr cəbhəsindən bir çox hallarda çıxıb deyirdi ki, məsəl üçün, Muxtarbağı prezident rədd edərlər. Məsəl üçün, Tibbiz orada deyirdi bu sözü, belə kanallarda. Amma konstitusiya layihəsində, həmin 18 maddəli konstitusiya layihəsində, ümumiyyətlə bu yoxdur. Muxtarlığı ancaq və ancaq orada da göstərdi. Muxtarlığı və yaxud da əlaqədar dövlət qurumlarını ancaq və ancaq qanunverici orqan, yəni parlament ləğv edə bilər. Prezident isə yalnız və yalnız icra orqanlarına gedəcək adamları təyin edə bilər. Məsəl üçün, valilər təyin edə bilər, muxtarlar təyin edə bilər. Bu məsələdir, əsas məsələ budur. Və yaxud da orada göstərilib, xeyli sayda parlamentin səlahiyyətləri artırılır. Məsələn, 550-dən 600-ə qaldırılır parlamentin sayı. Eyni zamanda hökumət üzvləri, təyin olunacaq hökumət üzvləri parlamentin üzvü olmayacaqlar. Bu nəyə görə üstünlük qazandırır? Yəni, dövlət adamları, belə deyək, nazirlər, belə deyək, nazirlər, və yaxud da prezidentin müşavirləri parlamentdən deyil, və yaxud da vitse-prezidentlər parlamentdən deyil, parlamentdən kənardan gətiriləcək. Bu nəyə görə üstünlük, bu nəyə üstünlük qazandırır? Qanunverici orqan hər hansısa bir qanun layihəsini ortaya atanda və bunun qəbul məsələsində həmin nazirlərin təsiri olmaması baxımından çox gözəldir. Və eyni zamanda Türkiyədə, məsəl üçün, deyərdim ki, 10 minlərlə insan var ki, bəlkə nazir vəzifəsində deyək ki, layiq, üzvlük. Nəyə görə ancaq parlamentlə məhdudlaşmalıdır? Prezident məcbur olacaq ki, parlamentdən əgər nazir təyinatı olacaqsa, məcbur olacaq öz partiyasından təyin etsin. Amma kənardan olanda deyək ki, hər hansısa bir iş adamıdır, gözəl bir iqtisadçıdır, onu gətirə biləcək prezident öz komandasına. Yəni, səriştəli adamlar. Yəni, bu məsələ var. Digər tərəfdən nazirlərin, dövlətin bu vaxta kimi
qanunverici organa hər hansısa bir qanun layihəsini belə deyək, hökumət göndərir. Və orada da tutaq ki, AKP səs üstünlüyündə idi və hökumətdən tutaq ki, Ədliyyə Naziri bir dənə konstitusiya və yaxud da İqtisadiyyat Naziri bir dənə layihə göndərirdi və orada millət vəkilləri ancaq əllərini qaldırıb satmağa başladı. Yəni, bu məsələdə səs verirdilər, təbiqdən, yəni çoxlu AKP-dən. Amma indi dövlət orqanlarının qanun layihəsi göndərməsinə icazə verilməyəcək, qadağan olur. Ancaq parlament hazırlayacaq qanun layihələrini. Yəni, prezidentin təsiri olacaq mı yəni parlament, yəni qanun layihəsi hazırlanır? Prezident heç bir qanun layihəsini göndərə bilməz parlament, yeni qanun vericiliyində. Ancaq, deyək ki, prezident, məsəl üçün, hər hansısa bir qanun layihəsi vacibdir ölkə üçün, prezident komitələrə müraciət edə bilər. Amma birbaşa parlament hər hansısa bir qanun göndərə bilməz ki, bunu təsdiq edir. Bəli, təsdiqlər olacaq, məsəl üçün, nə mənim? Ta ki, nazir təyin edir prezident, o mənim. Amma qanunvericilik layihələrini deyək ki, hansısa bir qanunun deyək ki, qəbul məsələsində prezidentin və hökumətin heç bir təsiri ola bilməyəcək parlamentdə. Və indi, məsəl üçün, deyirlər ki, burada nə var ki, hakimiyyətdə də AKP deyil, parlamentdə də AKP deyil. Və sabah, birdən sabah hökumət prezident, tutaq ki, Erdoğan oldu və yaxud da AKP-dən daha başqa bir adam oldu, parlamenti isə CHP-yə götürdü. Onda necə olacaq? Onda prezidentin və hökumətin təsir imkanları tamamilə sıfır edəcək. Hansı ki, bu qanun layihəsi ilə də yəni, maksimum yəni, təsir imkanları enir aşağı bu yeni qanun layihəsində. Eyni zamanda köhnə qanun layihəsi ilə deməli, prezident ancaq vətən xəyanətinə görə deyək ki, mühakimə oluna bilər, cinayət çıxartıla bilər. Amma indiki yeni qanun layihəsi ilə prezident istənilən bir şeyə görə, istənilən etdiyi cinayətə görə deyək ki, yəni, cinayət məsuliyyətinə cəlb oluna bilər. Məsəl üçün, belə bir məsələni deyək. Bir Əhməd adlı Türkiyə vətəndaşı gedir marketdən 1 kilogram qənd alır. Buna görə Əhmədə cinayət işi açırlar, təbii oğurluqlu cinayət işi açırlar və bunu həbs edirlər. Hansısa bir prezident isə gedir dövlət büdcəsindən milyonlarla pulu mənimsəyir, oğurluqlu. Və köhnə qanunvericiliyə görə prezidentə buna görə cinayət işi açıla bilməz. Bu nə qədər doğru? Yəni, bu məsələlər yeni konstitusiya layihəsi ilə öz düzəliş olacaq. Rüstəm bəy, bu Türkiyə ilə bağlı məsələdə ən çox müzakirə olunur. Kemal Kılıçdaroğlu, Türkiyədə 10 gündür ki, Erdoğan'a alternativ bir müxalifət lideri yoxdur. Yəni, burada vəziyyət necədir? Yəni, burada müxalifət problemidir. Yoxsa ki, həqiqətən də yəni, kim olur olsun, yəni, Erdoğan'ın partiyası, Erdoğan'ın özü istənilən halda bu hakimiyyəti saxlama iqtidarları, yəni çox adam bildirir ki, Türkiyədə hazırki vəziyyətdə normal müxalifət lideri olmamasıdır. Mən elə düşünürəm. Mən düşünürəm ki, Türkiyədə baş verən məsələlər, ideoloji məsələlər. Yəni, təbii orada liderlərin müəyyən lider faktoru rol oynayır. Amma bundan əvvəl taşı Dəniz Baykal var idi. Dəniz Baykalın küçük satma lideri, Erdoğan. Amma burada ideoloji məsələdir. Çünki, yəni, Türk milləti, Türk dövləti, Türkiyə, Osmanlı imperiya tarixindən çox da uzun deyil ayrılmalı. Yəni, Osmanlıdan çox da uzun deyil ayrılmalı. Yəni, Osmanlı yaddaşlarda var, yaşayır, milli görüş xətti deyirlər. Milli görüş xəttini uzun müddət təcrid edir. 1950-ci ilə kimi Türkiyədə tək partiyalı sistem olub. CHP tək partiyalı bir sistem olubdu və ölkəni də Milli Şef adı ilə idarə edirlər. 50-ci ildən sonra partiya qurulur, Menderes partiya qurulur, ilk partiya. Və Menderesi də qısa bir zaman taliyyəcə məlumdur, edam edirlər. Ondan sonraki dövrdə partiyalar Erbakan Milli Görüş tərəfləri içərisində, Erbakan Poza, belə deyir. Partiya qurulubdur və
Erbakan'ın da faaliyetinden bulunduğu yer olan da hakimlikler uzmanlaştırdılar. Ve en nihayet AKP, hani milli görüş üzerinden hakimiyete geldi. Deyelim deyelim, Türkiye'deki meseleler ideoloji meselelerdir. İdeoloji meselelerdir. Ona göre de burada şahsiyetlerin önemi var. Ama o kadar da önemlidir. Yani önemli var. Tabii ki Erdoğan'ın güclü siyasetçi değil. Kim deyirse ki şahsiyetlerin tamamıyla önemi yoktur. Adeta bu deyilir, Avrupa'da, Polanda şahsiyetlerden öyle bir şey yoktur. Siyasette her bir zaman şahsiyetlerin önemi var. Ama esas Türkiye'de olan meseleler ideoloji meseleler. Yani bu bakımdan milli görüş taraftarları yani Türkiye'de daha üstünlük təşkil edilir. Bəs Türkiye əgər böyle bir referandum dəyişərsində əvvəti çıxarsa, o Azərbaycanla bağlı vəziyyətlər olacaq. Yəni Türkiye sizlə Qarabağ məsələsi və digər sahələrdə Ermənistanla hazır ki, sərcədiyi mövqeyini qoyub saxlaya biləcək. Təbii ki, qoyub saxlaya biləcək. Türkiyə ilə münasibətlər evet və xayrı çıxmasına heç bir təsir eləmir. Təbii ki, mən düşünürəm ki, evet çıxarsa Türkiyə hakimiyyəti daha güclü olacaq. Ölkə güclü olacaq və hakimiyyət də güclü olacaq öz növbəsində, mərkəzləşmiş hakimiyyət olacaq. Və Türkiyənin güclənməsi istər Qarabağ məsələsində, istər digər məsələlərdə Azərbaycan xeyrinədir hər bir zaman. Xeyrinə olur. Türkiyə inanmıram ki, Ermənistandan nə olsa sərhədlər alsın. Yəni, Azərbaycan torpaqları qaytarılmasın. O şərtlər altında Türkiyə bunu dəfələrlə bəyan edib, Türkiyə hökuməti də Cənab Rəcəb Tayyib Ərdoğan da bəyan edib, baş naziri də digər hökumət rəsmiləri də bəyan edib. Bundan əvvəlki AKP hökumətindən əvvəlki Türk hakimiyyətləri də bunu bəyan ediblər. Yəni, məncə Türkiyədə evetin çıxması və Türkiyənin güclənməsi Azərbaycan da öz növbəsində güclənməsinə səbəb olacaq. Türkiyə Azərbaycanın yeganə belə deyək, dost, həm dost, həm müttəfiqdir. Təbii Azərbaycan başqa müttəfiqləridir, müttəfiq dövlətləri də var. Amma Türkiyə kimi, yəni Türkiyə qədər yaxın bizə bir dövlət yoxdur. O cür, ona görə də hesab edirəm ki, bu evetin çıxması hər halda müəyyən müsbət təsirləri olacaq. Amma yenə də deyirəm, evet çıxması halında da, hayır çıxması halında da Türkiyə ilə Azərbaycan münasibətləri məncə hər zaman qorunub saxlanılacaq. Ən yüksək həddə qorunub saxlanılacaq. Bəs Avropa ilə Türkiyənin münasibətləri hansı formada olmasa? Yəni, xatırlayırsınız, yəni Qarabağlılar olduğu Türkiyənin nazirləri Avropaya səfər edərkən onun qarşısına oldular. Yəni, çox böyük Qarabağlılar oldu, yəni bu təbliğat dövründə. Sizlə bunu belə deyək işte, bir sıra qurumlardır dedi ki, Avropa bunu etmək demək səbəb olur ki, təbliğat aparılmasın, konstitusiya dəyişikliyinə qarşı Avropa. Və əgər konstitusiya dəyişikliyi baş verərsə, Türkiyənin Avropa münasibətləri daha da kəskinləşməyəcək mi sizcə? Bir məsələni qeyd edim. Hər bir dövlətin seçkisi və digər məsələləri hər bir ölkənin daxili işidir. Türkiyədə referendum keçirilir. Və əgər bu, belə deyək, həqiqətən Avropada təbliğatın qarşısını almaq istəyirsə, onun da xaric cəbhəsində qarşı alınmalıdır. Türkiyədə, Avropada əslində Avropanın Türkiyəyə yönəlik məsələləri nə devlet məsələsi deyil, nə xaric məsələsi deyil, nə bu referendum deyil. Avropada bilirlər ki, yəni bu referendum o demək deyil ki, Türkiyədə monarxiya olur. Sadəcə olaraq, əgər elə olsaydı, Cənubi Koreyada 1980-ci illərə kimi baş nazirlik sistemi idi və tez-tez darbələr olurdu Cənubi Koreyada. Və Cənubi Koreya 87-ci ildən keçdi prezident üsulu idarəsinə. Prezident üsulu idarəsinə keçdi. Cənubi Koreya iqtisadi mənada ortaya iddialar qurdu. Və bugün Cənubi Koreya dünyanın istehsalının 2%-ini ödəyir. Bütün dünyanın istehsalının 2%-ini Cənubi Koreya ödəyir. Və eyni zamanda Yaponiya.
Japonya'da iktisadi cəhətdən inkişaf edib, amma Japonya'nın da imperatorlarıdır. Bildiniz? Yəni, əgər bu əgər prezident üsül idarəsi pis idisə, hətta mən demirəm, yəni imperator ola kimi Japonya'da imperator idarə edir dövləti, yəni atadan oğula keçir. Nədən o zaman Avropa buna mənfi reaksiya göstərmədi? Məsələ başqadır. Nə Cənubi Koreya, nə də Japonya. İqtisadi məsələdə iddia qoymurlar ortaya, hər, tamam. Amma siyasi məsələdə iddia qoymurlar ortaya. Türkiyə isə, həm də siyasi mənada iddialar qoymurlar. Türkiyə bugün bu AKP hakimiyyəti dövründə Türkiyə Qətərdə hərbi baza açıb. Türkiyə Afrikanın 3 ölkəsində hərbi baza açıb. 15 il bundan əvvəl bunu təsəvvür edilmək verən mümkün bir şey deyil. Türkiyə bütün Avropaya alternativ olaraq İstanbulda hava limanı ki, 200 gündə 200 min sərnişin qəbul edəcək yeni hava limanı tikir. Məlumat üçün deyim ki, bu dəqiqə Avropada ən böyük hava limanı, Amsterdam hava limanında 50 min sərnişin qəbul edir. Bunu bəziləri başa düşmürlər, anlamırlar ki, nə olsun, nədir, nə olsun ki, hava limanı tikirlər. Amma belə deyil, bu hava limanında transitlərin daşınması var, yüklərin daşınması var, digər məsələlər var, sərnişinlər var, bundan Türkiyənin nə qədər gəlir əldə edəcək. Və hava limanı mərkəzi kimi, ticarət mərkəzi kimi Avropanın Türkiyə keçir bu artıq. Yəni, bu kimi məsələlər var. Eyni zamanda Suriyanın, Türkiyənin Suriya məsələsində tutduğu yönüm. Bugün Amerika Birləşmiş Ştatları və Avropanın bir sıra dövlətləri Suriya ərazisində PKK-PYD üçün bir dövlət qurmaq istəyirlər. Və təsəvvür edin ki, PKK IŞİD-dən alınmış ərazilər, Amerika ordusu tərəfindən, koalisiya tərəfindən alınmış ərazilər PKK və PYD tərəfini verilir. İndi bir anda təsəvvür edin, həmin adamlara Amerika və Avropa deyir ki, bunlar terrorçu deyil. Amma bunların qərargahlarında APO-nun özəlanlı şəkilləri var, terrorbaşı özəlanlı şəkilləri var. Və bunlar deyirlər ki, biz açıq şəkildə deyirlər ki, Abdullah Öcalan tərəfdən davamçıları. Eyni zamanda Avropa Parlamentinin binasında Öcalanın, belə deyək, Öcalan üçün sərgi açılır. Yəni bu nə deməkdir? Türkiyədə qarşılığında deyir ki, bəli, işi terror təşkilatıdır, amma siz də PKK-ya, PYD-yə terror təşkilatı deyin. Necə olur ki, Avropa Birliyi tərəfindən terror təşkilatı kimi tanınan PKK Avropanın bir sıra ölkələrində belə deyək, mitinglər, aksiyalar keçirir. Erdoğanın plakatı qaldırılır, başına tapanca dirədilmiş vəziyyətdə. Erdoğanı öldürün, plakatı qaldırılır. Bunlar hamısı nədən xəbər verir? En zamanda Avropada son dövrdə İslamofobiya, əqli məndi, İslamofobiya və İslamofobiya yüksək bir həddə çatmağa başlayır. Və bunun nəticəsində əlbəttə Türkiyənin yəni digər artıq Türkiyənin əl altı bir dövlət olmaqdan yəni keçmişlərdə olduğu kimi əl altı bir dövlət olmaqdan kimlərinizə sifarişini yerinə yetirən bir dövlət olmaqdan prosesləri yönəldən dövlətə çevrilməyi əlbəttə ki Avropalılara yəni, Avropalılar tərəfindən yaxşı qarşılanır. Məsələnin kökü budur. Məsələnin kökü Türkiyənin inkişafıdır. Təbii, Türkiyənin iqtisadi inkişafına heç vaxt, yəni, əgər iqtisadi cəhətdən inkişaf eləsin və digər məsələlərə qarışmasın, o zaman Avropalılar ciddi bir maneçilik törətməzlər. Amma Türkiyə siyasi iddialarını qoyulur. Türkiyənin bugün Suriyada təqribən SSRİ dövründə IŞİD-dən azad etdiyi ərazilərin sayəsi təqribən keçmiş SSRİ dövründə olan Dağlıq Qarabağ Muxtar Respublikası var idi, SSRİ dövründə, Azərbaycan SSRİ-nin daxilində. Onun ərazisindən böyükdür. Yəni, deyilənə görə çox böyükdür. SSRİ, Amerika olsun, SSRİ, Amerika olsun. Onların da maraqlılığı ondan ibarətdir ki, yəni Türkiyə Suriyada daha dəyərləyəcək. Yəni, ərazilər Fransa'nın yani işgal edecek diye bir yani ki temizleyecek terörcülerden ve orada Türkiye orada nezarete ele geçirecek. Türkiye'nin destek verdiği kurumlar orada hakim olacak ve
Onlar da bildirirler ki, yani vahid bir sistem olmalı. Mesela Amerika'da, ABŞ'da onlar istiyorlarken vahid bir sistem olsun. Onlar mesela Türkiye'nin müdahale edildiğinde onların orada bulunduğu kanunlar yaratıyor kuşatsak ve münakişe her zaman orada davranıyor. Yani ondan argument veren olmuşlar. Yani onların argumenti budur ki, Türkiye oraya müdahale edilse yine de haos olacak. Onlar bunu değil. O zaman aslında argumento değil. Bir yani, bu Türkiye'nin sərhət hissələrində əraziler, əvvəl kimin əlindeydi? Suriye müxaliflərinin əlində, Azad Suriye ordusunun əlində. Sonraki dövrdə IŞİD gəlir və əraziləri Azad Suriye ordusundan müxaliflərdən aldı qan gücünü və sonra həmin əraziləri PKK-PYD-yə təhvil verdi, belə deyək, təslim etdi, getdi. Və Türkiyə ərazisində, Türkiyənin sərhədlərində PKK-PYD üçün faktiki bir ərazi formalaşdırılır. Bu qərb tərəfindən edilir. Orada gəlir təmin keçirilir terrorçular. Əgər terrorçu terrorçudursa, hər ikisi terrorçudur. Yox, ancaq bu terrorçu bizim terrorçudur, o terrorçu isə bizə düşməndir. Belə bir şeylər yoxdur. Belə bir şeylər olmamalıdır. Türkiyə nə deyir? Türkiyə deyir ki, Amerika'ya əməliyyat keçirmək istəyirsən, sən buyur, sənin müttəfiqin mənəm. Gəl Raqqaya qarşı, Raqqada işinə qarşı bir gəl əməliyyat keçir. Doğrudur mu? Dəfələrlə Türkiyə Prezidenti və əlaqədar dövlət orqanları bunu açıqlayırlar. Amerika Birləşmiş Ştatları deyir ki, xeyir, biz PKK-PYD ilə keçirəcəyik bu əməliyyatı. Yəni, bu Türkiyə boyutda ölkə bu ərazini azad edə bilməlidir. PKK-PYD mi azad edir? Bir terror təşkilatını azad edəcək. Və yaxud da 62 dövlət var o koalisiyanın içərisində. Bu 62 dövlət niyə azad edilir, PKK-PYD-yə verilir? Yəni bu tipli məsələlər var Suriyada. Türkiyənin Suriya ərazisinə girməsinin əsas məqsədi təhlükəsizlik bölgəsi deyilən bir bölgəni formalaşdırmaqdır. Tampon bölgə deyilir ona. Onu formalaşdırmaqdır. Və ölkəsinə gələn, IŞİD-dən və PKK-PYD-dən gələn təhdidləri qarşısını almaq. Həsab edin, o ərazi alınandan sonra Türkiyədə terror aktları baş verir. Böyüksədə terror aktları baş verir. Türkiyə əlbabı getdi, azad elədi. Türkiyə digər əraziləri. Bu torpaqlar Suriyalılara verilməlidir. Mənbizdə PKK-PYD gedib Mənbizi işğal edir. Mənbizin əhalisinin 99.9% ərəblərdir. Amma buranı burada gediblər, indi ərəbləri qovu çıxardıblar oradan. Ora belə deyər, kürdlər yerləşdirilir. Həmin Mənbizə. Bax, məsələlərin kökü bundadır. Eyni zamanda təkib qərb deyil. Eyni zamanda Rusiyada PKK-PYD orada dəstək verir. Türkiyədə bunun qarşısında əsas maniyyədir. Məsəl üçün, Kamal Kılıçdaroğlu deyir ki, bizim Suriyədə nə işimiz var? Yəni, bu ifadəni işlədir. Yəni, bir siyasətçi bizim Suriyədə nə işimiz var deyə sual edirsə, bu, mən anlamıram. Yəni, bu anlaşılmaz bir şeydir. Aydın Usta Bey, ben sonuncu sualı vereyim, benim aklınızı da var. Deməli, hər olsa, əvət olsa və ya da hayır olsa, nə olacaq? Yəni, Türkiyənin, yəni, məsələn, böyük ölçüdə Türkiyənin taliyinə nə aydınlıq gəlir? Yəni, yox olsa, nə olacaq? Və yaxud da ki, məsələn, siz deyirsiniz ki, əvət olsa, Türkiyəyə daha yaxşı gələcək gözləyir. Bəs əgər yox olsa, nə olabilir? Yəni, mən dünən axşam, yəni bir sıra bu məsələ ilə bağlı iqtisadi prognozlara baxdım. Amerikadan edilən müəyyən təşkilatların etdiyi, araşdırma mərkəzlərinin etdiyi prognozlara baxdım. Məsələnin kökü belədir. Əgər Türkiyədə, mənim fikrimcə təbii ki, yəni Türkiyədə evi çıxarsa, bu Türkiyənin gələcəyinə bir mənalı şəkildə deyirəm. Yəni, hakimiyyət bölgüsü olacaq, hər kəs öz işi ilə məşğul olacaq, prezident icra orqanlarına rəhbərlik edəcək, qanunverici orqan öz işi ilə məşğul olacaq, heç bir müdaxilə edilmədən məhkəmə orqanları da öz işi ilə məşğul olacaq. Və bu Türkiyədə hökumət böhranlarının qarşısını alacaq. İlk növbədə budur. Daha bundan sonra koalisyon hökumət olmayacaq Türkiyədə. Türkiyəni geri salan ən böyük səbəblərdən biri, bunu demək unutmuşdum, yəni koalisyon hökumətləri budur. Koalisyon hökumət, Türkiyə təsəvvür edin,
Amerika'da 1787-ci ildən bu vaxta kimi, 200 ildən çox edir də, 45 hökumət olur. Türkiyədə isə cəmisi 23-cü ildən bu vaxta kimi 65 hökumət olur. Türkiyədə hökumətlərin ortalama yəni tarixi, Türkiyədə hökumətlər 1 il 6 ay, 1 il 6 ay, təbii indi hökumət olur ki, daha uzun müddət olubdur. Amma ortalama götürəndə, məsələn, hökumət olur 3 ay olur. Hökumət olub 1 ay, hökumət olub 5 ay, ortalama 1 ilə 6 aydır. Yəni, bu koalisyon hökumətlər məsələsi ortadan götürüləcək və bu Türkiyədə, deyirsiniz necədir, istiqrar olan yerdə, sabitlik olan yerdə hər bir zaman yəni, inkişaf olur. Sabitlik olan yerdə ən azından ölkənin əhalisinin rahat yaşayışı olur, firavan dolanışı olur, belə deyək. Yəni, bu iqtisadi yüksəlişə səbəb olur. AKP hakimiyyəti, hakimiyyətə gələrkən ən əsas önəri nə götürmüşdür üzərində? İlk növbədə iqtisadi platforma və bunun üzərində işlədi, sonra siyasi iddialar ortaya qoydu. Mən hesab edirəm ki, bu iqtisadiyyat 2023-cü ilə kimi daha da inkişaf edəcək və Türkiyənin regional məsələlərdə Türkiyənin mövqeyi daha da göstərəcək. Türkiyə bölgənin bu dəqiqə yəni söz sahibi olan dövlətlərindən bu, bu daha da inkişaf edəcək. Xarici çıxması halında isə, xarici çıxması halında Türkiyə yenə də, yəni indiki yolu ilə davam edəcək, hazırlıq getdiyi yoldan davam edəcək və ola bilsin ki, tutaq ki, yeni bir parlament seçkiləri keçirilərlər, təkrar seçkiləri keçirilərlər və yaxud da belə deyək, yəni hər halda evet, çıxması, xarici çıxmasının Türkiyə üçün daha yaxşı olur. Çox sağ olun, təşəkkür edirəm stüdyomuza gəldiyinizə görə. Və bizə ayrılan efir vaxtı burada sona yetdi. Sağ olun, Hörmətli kanalımızın izləyiciləri, növbəti görüşlərə.